Yağ olmaz zahmet olmasa. Necə? Yox, evet, yağ olmaz. Yağ zahmet olmasa. Yağ olmaz. Yox, düşmürəm. Niyə? Mən maşımı tərk eləmirəm. Deyirəm bir zahmet olmasa heç bir səhəm mənə. Tərk eləmirəm. Sən dövlətin polisinə sən məzəlansı adam deyilsən, ha deyirəm. Mən məzəlanmıram. Şu hərəkət eləmirəm, video çəkmirəm. Sürücünü saxlayan yol polisi vətəndaşa düş aşağı söhbət edək deyə avtomobili tərk etməsini istəyib. Daha sonra avtomobildə olan kameranı söndürməsini və onun içkili olmasını iddia edib. Bu barədə məlumat sosial şəbəkələrdə paylaşılıb. Yol polisinin bu hərəkəti sosial şəbəkələrdə geniş qınağa səbəb olub. Həmin görüntüləri sizlərə təqdim edirik. İnspektor Qasım. Var sənətlər. İnspektor kim? Qasım. Qasım kim? Malik. Vab, yaxşı. Var sənətlər? Var. Adın nədir? Samir. Saxlama səhəbi? Yolda kim səhəbi? Saxlama səhəbi? Deyirəm, deyirəm. Ha, deyim. Bir gün səhəbi hoşçuk yoktu? Yox. Yoxlar bilər. Yox. Hə? Yox. Niyə? Sizdə şübhə nə doğurdur ki? Bəli? Sizdə şübhə nə doğurdur? Nə? Video telefon çəkirsən? Bəli, çəkirəm. Niyə? Mənim maşımda çəkirəm. Sən çəmiyyəsindən yoxdur axı? Var, kimdir? Bundan, bundan sənə indi səntərin... Aformatörüm. Bildin? Aformatörüm. Bildin, zəhmət olmasa o kəsəsi söndürürəm. Yox, söndürmürəm. Dövlətin polisi yəni. Dövlətin polisi, mən dövlətin vətəndaşıyım. Baş salındır, burdan sən nə olur? Ələk sənəsən. Ələk sənəsən. Lafı yaxşı. Bunu özü yapar, narkoloji. Hə, problemi yoxdur, sağır. Olur, siz eləsin, ixtiyarım var, maşımın içində çəkir. Yoxsa var sənətlərim, var. Zahmet olsun, sağ olun. Doğru olub burada, burada olursan. Necə? Burada olursan. Hə, burada olub. Problem yoxdur. Saxlama səbəbini deyə bilərsiniz. Manevrə başlamazdan əvvəl dönmə işığına istifadə etməlidir. Nə, hansı manevrə? Hansı manevrə? Hərəkətə başlamazdan əvvəl dönmə işığı yandırmalıdır. Hardan, mən hardan çıxdım? Hardan çıxdım? Orada parkovka var, hə. Mən orada parkovkanı arxaya verdim, yolmaq çıxdım. Yani orada bir fan. Orada işim ben içinden dönmemiştim. Sen. Evet. Burada diyamızız biz değil mi? Eğer hareket başlarsan dönme ışığına istifade etmez. Burada başka, burada başka yerde yandıracağız. Burada yandıracağız. Her bir yerde. Her bir yerde yandırmalı. Ben. Ben. Onlar zahmet olmasa. Neden? Yok evet. Yok olmaz. Ben zahmet olmasa. Yok olmaz. Kardeşim zahmet olmasa yoldaşlar böyle işlesin keze bak. Bildim. Bir daha zahmet olmasa... Yok düşmürüm. Niye? Ben maşımı tərk eləmirəm. Deyirəm bir zahmet olmasa heç bir səhəm mənə. Tərk eləmirəm. Sən dövlətin polisiyle sən məzəlansı adam değilsin ha deyirəm. Mən məzəlanmıram. Mən məzəlanıb eləmirəm. Ben götür bir tane, bir tane diyelim. Nariyadı çağır buraya zahmet olmasa. Çağırım. Burada adınız soyadınız. Hasan Ofsan. Şu hareket eləmirəm, video çəkmirəm. Mənə kişiliğinle zamanlaşım. Adınız soyadınız nədir? Hasan Ofsan'dır. İki tane adam oturur burada şeylisin. Dövlətin gerbini afirmi daşıdır. Ulaq yaxşı. Necə siz yatsın, biz tipine de bari. Əcə bilirsiniz, yaxşı yaşı, siz məhsəb olsun. Mən prosta qardaş, şəffaflığı təmin edirəm ki, özümü çəkəm. Mən sana arzu edirəm. Əcə bilirsiniz, əcə bilirsiniz, əcə bilirsiniz, çəksin. Şəffaflıq deyəm, polis geri qalmaya hərəkət eləmiş. Bildim, bildim, bildim. Samir da olur. Samir kim oğlu? Adınız nədirsin? Elmir Şəndər, polis kaptanı. Ulaq yaxşı. Kim oğlu? Bu məsələ yaraşdırmır mı? Mən taxladığı məni. Soruşdum ki, saxlama səbəbi. Bir dəqiqə. Sizlə danışdım. Yavaş baxdım. Bəli, buyurun. Saxladı. Soruşdum ki, saxlama səbəbi. Yol haqqı. Adın nədir? Qayıq haqqı. Qayıq haqqında ta. Adı bu soruşmalıyam da. 21 idi mən yollarda. İndi sən yaşın qədər stajın var. Yoldaş inspektor, biraz danışıqda zəhmət olmasa. Biraz danış. Sizə düş aşağı gəldə söhbət elə. Yox, düşməyə mən maşımı tərk eləmirəm. Yox, bir maşın sürürlər. Nədə sürürəm? Mən istəsəm maykanı çıxardıb da sürərəm. Niyə sürmürəm ki? Mənim maşın görürsən, istidir maykada sürürəm. Yox, gedirəm. Siz danışdıq. Yolumuz yoxdur çalxır bunu. Mənə zəhmət olmasa çox sağ olun. Vaxtından mən tutum gəlməyəm.